Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Xalq artisti Niyaməddin Musayev yeni açıqlaması ilə diqqət çəkib. Amiya az xəbər verir ki, söhbət var verilişinə qonaq olan ifaçı rayona gedərkən başına gələn əhvalatdan danışıb. Xalq artisti Məleykə Əsədova ilə birlikdə bölgələrdən birinə yola düşən sənətçi əvvəl avtomobilini özü idarə edib. Yolda artıq vaxt itkisi olduğundan sükan arxasına Əsədova özü əyləşib və nəqliyyat vasitəsini sürətlə idarə edib. Musayev Məleykənin bir neçə dəfə radara düşdüyünü, hətta radarları 120 km sürətlə keçdiyini bildirib.